Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyayi vel mursalin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Amma ba'd. Fakat gâle Allahu azze ve celle fi kitabihil kerim. Ya eyyühellezîne âmenu attequllâhe ve kûlû kavlen sedîde. Yuslih lekum e'mâlekum ve yeğfir lekum zunûbekum. وَمَنْ يُطِعِ اللّٰهَ وَرَسُولَهُ فَقَدْ فَازَ فَوْزًا عَظ۪يمًا Allah-u Teala mübarek kitabında buyurur ki, ey iman getirenler, Allah'tan korkun ve doğru söz danışın ki, o sizin emellerinizi ıslah etsin, düzeltsin ve günahlarınızı bağışlasın. Kim Allah'a ve onun elçisine itaat etse, büyük bir uğur kazanır. Rabbimiz, Allah Azze ve Celle Kur'an-ı Kerim'de bir çox ayetlerdə bizə təqvalı olmağı, Allah'dan qorxmağı əmridir. Təqva, Allah qorxusu dinin məzmunudur, dinin toplamıdır. Və Allah-u Teala'nın əmr etdiyi ən əzəmətli ibadətlərdən biridir. Hansı ki, Allah-u Teala bizləri ona ibadət etmək üçün yaratmışdır. Allah-u Teala Kur'an-ı Kerim'de buyurur ki, وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Mən cinleri ve insanları ancaq mənə ibadet etmək üçün yarattım. Başka bir ayada Allah-u Teala buyurur ki, يَا اَيُّهَا النَّاسُ اُعْبُدُوا رَبَّكُمُ الَّذ۪ي خَلَقَكُمْ وَالَّذ۪ينَ مِنْ قَبْلِكُمْ لَعَلَّكُمْ تَتَّقُونَ Ey insanlar, sizi ve sizden evvelkileri yaratmış Rabbinize ibadet edin ki, bəlkə Allah'dan qorxasınız. Və təqvanın mənası Allah'ın əmr etdiklerini yerinə yetirmək və onun qadağan etdiyi, çəkindirdiyi işlərdən çəkinmək, uzaq durmaq deməkdir. Və bu ibadət, Allah-u Teala hansı ki bu ibadət üçün peyğəmbərlər göndərmiş və kitablar nazil etmişdir. Uca Allah Quran-ı Kerimdə buyurur ki, وَلَقَدْ بَعَثْنَا فِي كُلِّ اُمَّةٍ رَسُولًا اَنِ اَعْبُدُ اللّٰهَ وَجِتَنِبُ الطَّاغُوتِ Biz her ümmete Allah'a ibadet edin ve tağuttan uzak olun diye elçi gönderdik. Hemçinin uca Allah başka bir ayda buyurur ki, وَمَا أَرْسَلْنَا مِنْ قَبْلِكَ مِنْ رَسُولٍ اِلَّا نُوحِي اِلَيْهِ اَنَّهُ لَا اِلَٰهَ اِلَّا اَنَ فَعْبُدُونَ Senden evvel ele bir elçi göndermedik ki ona, senden evvel ele bir elçi göndermemişik ki ona, menden başka ibadete layık hiç bir mebud yoktur. Menden başka ibadete layık hiç bir mebud yoktur. Mene ibadet edin diye vehyetmeyek. Ve bu ibadet Allah'ı ibadete tekleştirmek. Ve ona itaat etmek ve Allah'tan korkmak ve ona iman getirmek demektir. Yaxşı emeller etmek ve doğru yolda olmak. Allah-u Teala Kur'an-ı Kerim'de buyurur ki, وَلَقَدْ جَاءَهُمْ مِنْ رَبِّهُمُ الْهُدَى Rabbinden onlara doğru yolu gösteren rehber artık gelmiştir. Başka bir ayda Allah-u Teala buyurur ki, وَلَكِنَّ الْبِرَّ مَنْ اِتَّقَى Yaxşı emel sahibi Allah'tan qorxan şəxsdir. Və digər bir ayədə Allah-u Teala buyurur ki, وَلَكِنَّ الْبِرَّ مَنْ آمَنَ بِاللَّهِ وَالْيَوْمِ الْآخِرِ وَالْمَلَائِكَةِ وَالْكِتَابِ وَالنَّبِيِّينَ وَآتَ الْمَالَ عَلَى حُبِّهِ وَذِي الْقُرْبَى وَالْيَتَامَى وَالْمَسَاكِينَ وَابْنَ السَّبِيلِ والمساكين وابن السبيل والسائلين وفي الرقاب وأقام الصلاة وآتى الزكاة والموفون بعهدهم إذا عاهدوا والصابرين في البأساء والضراء وحين البأس أولئك الذين صدقوا وأولئك هم المتقون يخشى أمل صاحبلري الله آخرت جننة ملشترة كتابلرة وپیغمبرلرة إيمان جترن سevdiği malı قهو مقربايا yetimlərə, kasıblara, müsafirlərə, dilənənlərə
və kölələrin azad edilməsinə sərf edən, namaz qılıb zəkat verən, əhd bağladığıda əhdlərini yerinə yetirən, sıxıntı və xəstəlik üz verdikdə səbr edən şəxslərdir. Onlar imanlarında doğru olanlardır, müttəqilər də elə məhz onlardır. فَالْوَاجِبُ عَلَى جَمِيعِ الْمُكَلَّف۪ينَ مِنَ الْجِنِّ وَالْاِنْسِ وَالْعَرَبِ وَالْعَجَمِ وَالذُّكُورُ وَالْاِنَاثِ الْوَاجِبُ عَلَيْهِمْ جَمِيعًا اَنْ يَتَّقُوا اللّٰهِ Ve bütün insanlara, ister Arap olsun, ister Acem olsun, ister kişi, ister kadın, her birinin üzerine Allah'tan korkmak, Allah'a ibadet etmek vacibdir. Ve Allah korkusu ve təqva da insanda Allah'ı ibadette təkləşdirmək, onunla ihlaslı olmak ve Peygamber sallallahu aleyhi ve sellemin sünnəsinə, yoluna tabi olmakla olur. Ve bu ibadet, hansı ki Allah-u Teala insanları bunun için yaradıb, onun esası, onun temeli Allah'dan başka ibadete layık, hak məbudun olmadığına şehadet getirmek ve Peygamber sallallahu aleyhi ve sellemin onun Resulü olduğuna şehadet getirmektir. Ve bu dinin esasıdır. Allah'tan başka ibadete layık hak məbudun olmadığına ve Muhammed sallallahu aleyhi ve sellemin Allah'ın elçisi olduğuna şehadet getirmek. Bu dinin esasıdır, dinin temelidir. Ve La ilahe illallah şehadetinin manası La ma'bude bihaqqin illallah. Allah'tan başka ibadete hakkı çatan məbud yoxdur demektir. Yeşhedul mu'minu vel mu'minatu bi ennehu la ma'bude bihaqqin illallah. Her bir mümin ve kişi, mümin kişi ve mümin kadın şahidlik edir, inanır, təsdiqləyir ki, Allah'tan başka ibadete hakkı çatan məbud yoxdur. Allah-u Teala Kur'an-ı Kerim'de buyurur ki, Şehidallahu ennehu la ilahe illallahu vel melaiketu ve ulul ilmi qaimen bil qist. Şehidallahu ennehu la ilahe illa huve vel melaiketu ve ulul ilmi qaimen bil qist. La ilahe illa huvel azizul hakim. Allah özünden başka ibadete layık hak məbudun olmadığına şahidlik etti. Melekler ve ilim sahipleri de şahidlik ettiler. Allah ebedi olarak adaletli olmaqdadır. Ondan başka ibadete layık olan məbud yoktur. Hemsinin Allahu Teala Kur'an-ı Kerim'de başka bir ayda buyurur ki: "Fe'lem ennehu la ilahe illallah ve istagfir li zenbik." Bil ki Allah'dan başka ibadete hakkı çatan məbud yoktur. Günahlarının bağışlanması için Allah'tan iste, istiğfar et. Ve mümin la ilahe illallah şehadet kelimesiyle yanaşı hemsinin şahidlik edir ki Muhammed sallallahu aleyhi ve sellem Allah'ın resuludur. Şahidlik edir ki Muhammed sallallahu aleyhi ve sellem Allah'ın resuludur. Allahu Teala Kur'an-ı Kerim'de buyurur ki Muhammedun Resulullah. Muhammed Allah'ın resuludur. Allah'ın elçisidir. Hemsinin başka bir ayda buyurur ki ve ma Muhammedun illa resulun. Muhammed ancak bir elçidir. Yalnız bir elçidir. Ve ennel vacibu ittiba'uhu vel imanu bima ca'a bihi ve tasdiquhu ve ittiba'u şeriatuhu sallallahu aleyhi ve sellem. Ve her bir mümin kişi ve kadına vacibdir ki Peygamber sallallahu aleyhi ve selleme tabi olsun, onun yolunu tutsun ve onun özüyle geldiği şeriyete iman getirsin, təsdiqləsin ve onun şeriyetine emel etsin. Muhammed Resulullah şehadetinin manası taatuhu fima emara ve tasdiquhu fima akhbara ve ictinabu ma anhu neha ve zecara وَأَلَّا يُعْبَدَ اللّٰهَ اِلَّا بِمَا شَرَعَهُ Muhammeden Resulullah şehadetinin manası
emrettiği hususlarda ona itaat etmek, emrettiği hususlarda Allah Resulü sallallahu aleyhi ve selleme itaat etmek, verdiği haberleri tasdiklemek, qadağan ettiği şeylerden çekinmek ve Allah'a yalnız onun getirdiği şeriyete uygun ibadet etmek. Allah'a yalnız onun buyurduğu kimi, onun getirdiği şeriyete uygun ibadet etmek. Bu, Muhammeden Resulullah şehadetinin mənasıdır. Ve dikkat ediriksə, her iki kəlmə də Quran-ı Kerimdə var. Həm La İlahe illallah, həm də Muhammeden Resulullah kəlməsi Quran-ı Kerimdə var. Ve her bir müsəlmana vacibdir ki, Allah-u Teala'nın ibadətə layiq yeganə haq məbud olduğunu iman etsin, təsdiqləsin və bununla yanaşı Muhammed sallallahu aleyhi ve sellemin onun qulu və elçisi olduğuna şahidlik etsin. La ilahe illallah Muhammeden Resulullah'ı şehadet kəlməsin, təsdiq etsin, ona inansın və bununla Allah'a ibadət etsin. Allah-u Teala Quran-ı Kerim'de buyurur ki, وَقَضَى رَبُّكَ أَلَّا تَعْبُدُوا إِلَّا اِيَّهِ Rəbbiniz yalnız ona ibadet etmeyi emretmiştir. Həmçinin Allah-u Teala buyurur ki, وَمَا أُمِرُوا إِلَّا لِيَعْبُدُوا اللّٰهَ مُخْلِص۪ينَ لَهُ الد۪ينَ حُنَفَاءَ Onlara dinimiz Allah'a məxsus ederek hənifler kimi ibadet etmək əmr olunmuştur. Ve bu ibadet hansı ki Allah-u Teala insanları bunun için yaratmış, peygamberleri bunun için göndermiş ve kitabları bundan ötürü nazil etmiş, mənası o ibadeti Allah'a məxsus etmək, Allah'a məxsus etməkdir. Dua, insan dualarında Allah'tan kömək istədikdə, qorxarkən, ümid edərkən, namazlarında və qeyri ibadətlərində insana vacibdir ki, bu əməlləri, bu ibadətləri yalnız və yalnız Allah'a yönləndirsin. Allah üçün etsin. Və bununla yanaşı Peyğəmbər sallallahu aleyhi ve sellemin buyurduğu qaydada etsin. Yəni, ən birinci ibadətin, ən birinci şərti ixlasdır. O ibadəti Allah üçün etmək, xalis şəkildə Allah üçün etmək və Peyğəmbər sallallahu aleyhi ve sellemin buyurduğu qaydada etmək. Və Allah Resulü sallallahu aleyhi ve sellem həqiqətən də Allah'ın elçisidir və Allah-u Teala onu həm cinlərə və həm də insanlara peyğəmbər olaraq, elçi olaraq göndərib. Həm ərəblərə, həm əcəmilərə, həm kişilərə, həm qadınlara onu elçi olaraq göndərib. Və bütün insanlara da vacibdir ki, şahidlik etsin, bunu təsdiqləsin. Şahidlik etsin ki, Allahdan başqa ibadətə layiq haq məbud yoxdur və Muhammed sallallahu aleyhi ve sellem onun rasuludur. Və şahidlik etsin ki, o peyğəmbərlərin sonuncusudur. O peyğəmbərlərin sonuncusudur və ondan sonra peyğəmbər olmayacaq. Allah-u Teala bu xüsusda Quran-ı Kerimdə buyurur ki, Mə kənə Muhammedun əbə əhədin min ricalikum və ləkin Rasulallahi və xatəmən nəbiyyin. Muhammed aranızdaki kişilerden heç birinin atası değildir. Lakin o Allah'ın elçisi ve peygamberlerin sonuncusudur. Allah-u Teala başka bir ayede buyurur ki, قُلْ يَا اَيُّهَا النَّاسُ اِنِّي رَسُولُ اللّٰهِ اِلَيْكُمْ جَمِيعًا De, ey insanlar, şüphesiz ki ben sizin hamınız için Allah'ın elçisiyim. Allah-u Teala Kur'an-ı Kerim'de neçə-neçə ayələrdə bizə xatırladır ki, o Allah'ın rəsuludur, ondan sonra peyğəmbər olmayacaq və onun gətirdici din, onun özü ilə gələn din bütün cahana şamildir. İstər ərəb olsun, istər ərəbdən qeyri türk, fars, əcəm və istər kişilər, istər qadınlar, istər insanlar, istər cinlər, Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem onların
hamısı üçün göndərilmiş elçidir və o elçilərin sonuncusudur. Və buna iman gətirdikdən sonra Allahın ibadətə layiq yeganə haqq məbud olduğuna və Muhammed sallallahu aleyhi və səlləmin Allahın rəsulu olduğuna iman gətirdikdən sonra vacibdir ki, İslamın digər rükunlarını da insan yerinə yetirsin. Namaz qılmaq, zəkat vermək, Ramazan ayında oruç tutmaq və həcci yerinə yetirmək. Bunlar İslamın dayaqlarıdır. İslamın əsaslarıdır, rükunlarıdır. Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, Buniyel İslamu ala xamsin. Şehadeti en la ilahe illallah ve enne Muhammeden Resulullah ve iqamis salah ve itaiz zekah ve savmi Ramazan ve haccu beytillahil haram. İslam 5 dayak üzerinde bina olunup, 5 esas üzerinde bina olunmuştur. Allah'tan başka ibadete layık yegane hak mebudun olmadığına ve Muhammed sallallahu aleyhi ve sellemin Allah'ın Resulü olduğuna şehadet etmek, bu bir rükün ve namaz kılmak, dikkat edin, La ilahe illallah Muhammeden Resulullah şehadetinden sonra hansı gelir? Namaz kılmak. Ve sonra zekat vermek, Ramazan ayında oruç tutmak ve hacci yerine getirmek. Ve bu rükunlar Allah'a iman getirmekle, Allah'a, onun meleklerine, kitaplara, rasullara, ahiret gününe, qədərin xeyrinə və şərrinə iman gətirməklə yanaşı, bu rükunları yerinə yetirmək hər bir insanın üzərinə vacibdir. Bu rükunları yerinə yetirmək hər bir insanın üzərinə vacibdir və bu İslamın rükunlarıdır, İslamın dayaqlarıdır. Allahdan başqa ibarətə layiq haqq məbudun olmadığına şahidlik etmək və Muhammed sallallahu aleyhi və səlləmin onun elçisi olduğuna şahidlik etmək, namaz qılmaq, zəkat vermək, Ramazan ayında oruç tutmaq və həcc ibadəti. Bunlar İslamın dayaqlarıdır. Və imanın dayaqları hansılardır? Allaha iman gətirmək, mələklərə iman gətirmək, kitablara iman gətirmək, rasullara iman gətirmək, ahirət gününə iman gətirmək və qədərin xeyrinə və şərrinə İman gətirmək. Bunlar imanın 6 əsasıdır. İmanın 6 əsasıdır. Və bunun ardınca gəlir bu rükunların imanın və İslamın rükunlarının ardınca Allah Taala'nın və onun Resulü Muhammed sallallahu aleyhi və səlləmin əmr etdiyi digər ibadətlər gəlir. يَتْبَعُ الْا۪يمَانِ وَالْاِسْلَامُ كُلُّ مَا اَمَرَ اللّٰهُ بِهِ وَرَسُولُهُ كَمَا يَدْخُلُ ف۪ي ذَٰلِكَ تَرْكُ كُلُّ مَا نَحَى اللّٰهُ عَنْهُ وَرَسُولُهُ كُلُّهُ دَاخِلٌ ف۪ي الْاِسْلَامِ وَالْا۪يمَانِ Allah ve onun elçisi Muhammed sallallahu aleyhi ve sellemin emrettiği ve onun Allah ve onun elçisi Muhammed sallallahu aleyhi ve sellemin qadağan etdiyi, hansı ki tərk etməsini əmr etdiyi şeylər gəlir. İmanın və İslamın dayaqlarından sonra vacibdir ki, insana Allahın və onun Rəsulü Muhammed sallallahu aleyhi və səlləmin əmr etdiyi bütün əmrləri yerinə yetirmək və qadağan edib çəkindirdiyi qadağalardan, haramlardan çəkinmək. Allah-u Teala Kur'an-ı Kerim'de buyurur ki, وَاَطِيعُ اللّٰهَ وَالرَّسُولَ لَعَلَّكُمْ تُرْحَمُونَ Allah'a ve Peygamber'e itayet edin ki, belki size rahm olunsun. Hemsinin Allah-u Teala başka bir ayette buyurur ki, وَاَطِيعُ اللّٰهَ وَرَسُولَهُ اِنْ كُنْتُمْ مُؤْمِنِينَ Eğer müminsinizse Allah'a ve onun elçisine itayet edin. Kur'an-ı Kerim'de neçə-neçə ayələr vardır ki, Allah-u Teala bizə
hem Kur'an'a ve hem de Peygamber sallallahu aleyhi ve sellemin hadislerine itaat edip tabi olmağı emridir. فَعَلَى جَمِيعِ الْمُكَلَّف۪ينَ اَنْ يُؤْمِنُوا بِاللّٰهِ وَرَسُولِهِ وَاَنْ يُؤْمِنُوا بِالْاَرْكَانِ السِّتَّ لِلْا۪يمَانِ وَاَنْ يَعْمَلُوا بِالْاَرْكَانِ الْخَمْسَ لِلْاِسْلَامِ الشَّهَادَتَيْنِ الصَّلَاةِ الزَّكَاةِ الصِّيَامِ وَالْحَجِّ وَيُؤْمِنُوا بِاَنَّهَا فَرْضٌ عَلَى الْجَمِيعِ. Ve bütün mükelleflere, bütün insanlara vacibdir ki Allah'a ve onun elçisine iman getirsin, imanın altı esasına iman getirsin ve İslam'ın beş rükununa iman getirsin, onları yerine getirsin, onları təsdiqləsin. La ilahe illallah Muhammed Resulullah şehadet kelimesi, namaz, zekat, Ramazan ayında oruç ve hac. Ve hemçinin mümine, müsəlmana bilmesi vacibdir ki Allahu Teala onlara şirki qadağan etmiştir. Şirki haram etmiştir. Ve şirk nedir şirk? Allah'tan gayrisine Allah'la yanaşı ibadet etmek. Allah'tan gayrisine Allah'la yanaşı dua etmek, ondan kömək istemek demektir. Ve Allahu Teala'nın qadağan edib çəkindirdici en büyük, en şiddetli qadağası şirkdir. Allah'ın emir edib emirleri arasında en əzəmətli emri tövhiddir. Ve o da Allah'ı ibadette təkləşdirmek demektir. Ve onun qadağan edib çəkindirdiği en büyük qadağası, en büyük haram şirkdir. Ve şirk de Allah'la yanaşı kiməsə Allah'tan qeyrisinə ibadet etmek demektir. Uca Allah Kur'an-ı Kerim'də buyurur, şirkin ne kadar büyük günah olması ve Allah'ın şirki bağışlamaması hakkında Kur'an-ı Kerim'de birçok ayelerde buyurur. O ayelerin birinde Allahu Teala buyurur ki: "İnna Allaha la yaghfiru en yushraka bihi ve yaghfiru ma dun zalika limen yasha. Ve men yushrik billah faqad dalla dalalan ba'ida." Şüphesiz ki Allah ona şerik koşmağı bağışlamaz. Bundan başka daha aşağı olan günahları isə istədiyi kimsəyə bağışlayar. Allaha şərik qoşan şəxs əlbəttə ki, dərin bir azğınlığa düşmüşdür. Həmsinin başqa bir ayda Allahu Teala buyurur ki, İnna Allaha la yaghfiru en yushraka bihi ve yaghfiru ma dun zalika limen yasha. Şübhəsiz ki, Allah özünə şərik qoşulmasını bağışlamaz. Bundan aşağı günahları isə, yəni şirkdən aşağı günahları isə istediği kimseye bağışlayar. Allah'a şerik koşan şəxs iftira etmekle büyük bir günah etmiştir. Hemsinin Allahu Teala Kur'an-ı Kerim'de buyurur ki, hakikaten de şirk ehline cennet haramdır. Cennet haramdır. Allahu Teala buyurur ki, innehu men yushrik billahi faqad harramallahu aleyhi'l cenne ve ma'wahu'n nar. Hakikaten de Allah'a şerik koşan kimseye Allah cenneti haram etmiş ve onun sığınacağı yer odur. Ve bu da şirkin Allah'tan başkasına ibadet etmeyin, Allah'tan başkasından kömek isteyip ona dua etmeyin ne kadar tehlikeli, ne kadar büyük bir günah olduğuna delildir. Hemsinin diğer şirkin diğer ziyanlarından, fesadlarından biri de şirk insanın diğer emellerini de puça çıxarır, puç edir. Allahu Teala Kur'an-ı Kerim'de buyurur ki: "Velakad uhiye ileyke ve ilellezine min qablike le in eşrakte le yahbatanna amaluke ve le takunanna min el hasirin." Sana ve senden evvelçilere belə vəhiy olunmuştur. Eğer şirk koşsan, emellerin puç olacak ve mütləq ziyana uğrayanlardan olacaksan. Ve bu da şirkin ne kadar tehlikeli bir emel olduğuna delildir ve onu gösterir. Ve hemsinin şirkin ziyanlarından biri de Allah'a şerik koşmak büyük zulümdür. Allahu Teala Kur'an-ı Kerim'de buyurur ki: "Ve iz qala Luqmanu libnihi ve huve ya'izuhu
Ya buneyye la tuşrik billah. İnne şirke la zulmun azim. Bir zaman Loğman öz oğluna nasihat ederek demişti. Oğlum, Allah'a şerik koşma. Hakikaten de Allah'a şerik koşmak büyük zulümdür. Ve bu ayeler ve bununla yanaşı Kur'an-ı Kerim'de nete nete ayeler ve Peygamber sallallahu aleyhi ve sellemin nete nete hadisleri vardır ki, şirkin ne derecede büyük, ne derecede tehlikeli bir emel olduğuna işaret edildir. Ve ona göre de insanlara vacibdir ki, bu haramdan çekinsinler, şirkten uzak olsunlar. Ve hemsinin Allah-u Teala insanlara şirkle yanaşı diğer günahları da haram etmiştir. Hansı ki uca Allah o günahları hem Kur'an-ı Kerim'de ve hem de Peygamber sallallahu aleyhi ve sellemin sünnesinde buyurmuştur. Zina kimi, oğurluk kimi, serhoş edici içkiler, faiz ve diğer Allah'ın qadağan ettiği günahlar, yalan danışmaq, Allah'ın dininden elimsizce danışmaq Allah-u Teala'nın qadağan edib çekindirdici en büyük günahlardandır. Allah-u Teala Kur'an-ı Kerim'de buyurur ki, قُلْ اِنَّمَا حَرَّمَ رَبِّيَ الْفَوَاحِشَ مَا ظَهَرَ مِنْهَا وَمَا بَطَنْ وَالْاِثْمَ وَالْبَغْيَ بِغَيْرِ الْحَقِّ وَاَنْ تُشْرِكُوا بِاللّٰهِ مَا لَمْ يُنَزِّلْ بِهِ سُلْطَانَ وَاَنْ تَقُولُوا عَلَى اللّٰهِ مَا لَا تَعْلَمُونَ. De, Rabbim hem aşkar hem de gizli töredilen yaramaz pis emelleri, her cür günahı, haksızcasına zulmetmeyi, Allah'ın hakkında hiçbir delil nazil etmediği bir şeyi Allah'a şerik koşmağınızı ve bilmediğiniz şeyleri Allah'ın aleyhine söylemeyinizi haram buyurmuştur. Ve bunlar her bir mükellefe, her bir Allah'a iman getiren, Allah Resulü sallallahu aleyhi ve sellemin sünnesine emel eden şəxs bilmelidir ki, Allah-u Teala bu kimi ve diğer günahları, asilikleri haram etmiştir. Ve bütün mükellefe iman getirmesi vacibdir ki, Allah'ın bütün emr ettiklerine iman getirmesi ve çekindirip qadağan ettiği her bir haramlara iman getirip ve uzak durması vacibdir. Ve hemsinin her bir mükellefe Allah'ın emr ettiklerine emel etmesi, fərzləri yerine getirmek, vacib ibadetleri yerine getirmek, Allah'ın qadağan ettiği haramlardan çekinmek, Allah'ın hədlərində dayanmak, Allah'ın hədlərini aşmamak ve diğer günahları tərk etmesi onun üzerine vacibdir. Ve bu işte de onun niyeti Allah'tan bu işin savabını ummaq ve onun əzabından, onun cəzasından özünü qorumaqdır. Ve həmçinin her bir müsəlman kişi ve kadına Allah-u Teala xeyir əməllərdə tələsməyi, xeyir əməllərə can atmağı əmr edir. Nafilələrdə ve diğer ibadetlerde Allah-u Teala bizlere xeyirə can atmağı, tələsməyi əmr edir. Çünkü insan xeyir işlərə can atmaqla, xeyirdə tələsməklə onun fərz ibadetleri tamamlanır, kamillənir, kamilləşir. Ve her bir müsəlman kişi ve kadına xeyirdə yarışmaq, nafilə namazlar, nafilə sədəqələr, Allah'ı çoxlu zikr etmək, Allah'a çoxlu dua etmək, nafilə həc, nafilə ümrə ve digər Allah-u Teala'nın nafilə olarak, yani müstəhəb olarak buyurduğu əməlləri yerinə yetirməsi məşrudur. Ve ne zaman ki mümin xeyir işler etmeye tələsəcək, xeyir əməllər görməyə can atacak ve beləcə o Allah-u Teala'ya yaxın, Allah-u Teala'ya yaxın olan qullardan olacaqdır. Ve uca Allah Kur'an-ı Kerim'də buyurur ki, ثُمَّ أَوْرَثْنَا الْكِتَابَ الَّذ۪ينَ اصْطَفَيْنَا مِنْ عِبَادِنَا فَمِنْهُمْ ظَالِمٌ لِنَفْسِهِ وَمِنْهُمْ مُقْتَصِدٌ وَمِنْهُمْ سَابِقٌ اِلَى الْخَيْرَاتِ بِاِذْنِ اللّٰهِ ذَٰلِكَ هُوَ الْفَضْلُ الْكَبِيرِ. Sonra kitabı kullarımız içinden seçtiklerimize miras ettik.
onlardan kimisi özüne zulmeder, kimisi orta yol tutar, kimisi özüne zulmeder, kimisi orta yol tutar, kimisi de Allah'ın izniyle yaxşı işlerde önde gider. Böyük lütf de budur. Allah-u Teala Kur'an-ı Kerim'de başka bir ayede buyurur ki, اِنَّهُمْ كَانُوا يُسَارِعُونَ اِلَى الْخَيْرَاتِ وَيَدْعُونَنَا رَغَبًا وَرَحَبًا. Həqiqətən də onlar xeyir işlər görməyə tələsər. Peyğəmbərləri haqqında buyurur ki, onlar xeyir işlər görməyə tələsər və Allahdan qorxu ilə və ümid ilə Allaha dua edərlər, ibarət edərlər. Və müsəlmanların da üç təbəqədir. Birinci təbəqə günah sahibləri. Yəni, sahibul məasi, günah edənlər, günah sahibləri, öz nəfsinə zülm edən günah sahibləri. Və ikinci təbəqə isə əl-muqtasid, yəni əl-ləvi əddəl-fəraidə və tərkəl-məharim, yəni fərzləri yerinə yetirib haramları tərk edənlər. Üçüncü təbəqə isə əl-muqarrabun, Allaha yaxın olanlar. Bunlar o kəslərdir ki, fərz ibadətləri yerinə yetirmək və haramlardan çəkinməklə yanaşı xeyir işlər, nafilə işlər görməyə də çalışırlar, tələsirlər, can atırlar. Və o kəslər ki, itayətdə, salih əməllərdə, hansı ki Allah-u Teala onlara bunu vacib etməyib, Allahın savabını umub, onun əzabından qorunmaq üçün nafilə ibadətlərə can atır, tələsirlər. Və həmçinin hər bir müsəlmana vəsiyyətdir ki, Allahdan qorxsun, harada olmağından, hansı zamanda, hansı halda olmağından aslı olmayaraq Allahdan qorxsun və Allahın dinində doğru yolu tutsun və Allahın haramlarından çəkinsin, Allahın hədlərində dayansın, onun hədlərini aşmasın və bu işdə də yalnız və yalnız Allahın rızasını umsun. Allah-u Teala Qur'an-ı Kerimdə buyurur ki, İnnellezine qalu rabbunallahu thumma istaqamu tetenazzalu aleyhimul melaikatu alla tahafu ve la tahzanu. Alla tahafu ve la tahzanu ve ebşiru bil cenneti allati kuntum tu'adun. Nahnu awliyaukum fil hayati dunya ve fil ahira. وَلَكُمْ فِيهَا مَا تَشْتَهِي أَنْفُسُكُمْ وَلَكُمْ فِيهَا مَا تَدَّعُونَ نُزُلًا مِنْ غَفُورِ الرَّحِيمِ. Həqiqətən də Rəbbimiz Allahdır deyib, sonra düz yol tutan kəslərə mələklər nazil olub deyərlər. Qorxmayın və kədərlənməyin. Sizə vəd olunan cənnətə sevin. Biz dünya həyatında da, ahirətdə də sizin dostlarınızıq. Orada sizin üçün nəfsinizin çəkə biləcəyi hər şey hazırlanmışdır. Orada istədiyiniz hər şey vardır. Bağışlayan və rəhimli Allah tərəfindən verilən ziyafət kimi. Həmçinin başqa bir ayədə Allah-u Teala buyurur ki, İnnəl-ləzîne qalû rabbunəllâhu thümmə istəqamu fələ xəvfun aleyhim və ləhum yəhzənun. Ulaikə əshabul cənnəti xalidinə fīhə cəzəən bimə kənu yəməlun. Həqiqətən də Rəbbimiz Allahdır deyib, sonra düz yol tutanlara heç bir qorxu yoxdur və onlar kədərlənməyəcəklər. Onlar cənnət əhlidirlər və etdikləri əməllərin əvəzi olaraq orada əbədi qalacaqlar. Allah-u Teala başqa bir ayədə buyurur ki, Fəstəqim kəmə umirtə və mən təbə məək. Sənə əmr edildiyi kimi sən də səninlə birlikdə tövbə edənlər də doğru yolda olun. Və hər bir mükəlləfə, hər bir kəsə Allah-u Teala'nın dinində doğru yolda olmağı, yəni əs-səbətu aləl-haq, haqq üzrə, haqq üzərində sabit olmağı vacibdir. Və fərz ibadətləri yerinə yetirərək, fərz ibadətləri yerinə yetirməklə və haramlardan çəkinməklə bu yolda seyr etməsi, bu yolda davamlı olması vacibdir, ta ki ona ölüm gələnə qədər. Ta ki ona ölüm gələnə qədər vacibdir ki, Allahın
fərzlərini yerinə yetirsin. Allahın fərzlərini yerinə yetirib onun qadağalarından çəkinməklə Allahın doğru dinində, düzgün dinində olsun və haqqa tabi olsun. Allaha və onun elçisi Muhammed sallallahu aleyhi və səlləmə iman gətirərək Allah və onun elçisi Muhammed sallallahu aleyhi və səlləmin əmr edib və qadağan etdiyi şeylərdən çəkinərək və Allah yanında olanları və bu işdə də niyyəti Allah yanında olan nemətlər olmalıdır. İxlasla, sidqlə bu ibadətləri yerinə yetirib, Allahın əmrlərini yerinə yetirib, onun qadağalarından çəkinməlidir, ta ki ona ölüm gələnəcən. Allah-u Teala Quran-ı Kerimdə buyurur ki, وَعْبُدْ رَبَّكَ حَتَّى يَأْتِيَكَ الْيَقِينَ Sənə ölüm gələnə dək Rəbbinə ibadət et. Həmçinin Allah-u Teala başqa bir ayədə buyurur ki, يَا أَيُّهَا الَّذ۪ينَ آمَنُوا اتَّقُوا اللّٰهَ حَقَّ تُقَاتِهِ وَلَا تَمُوتُنَّ إِلَّا وَأَنْتُمْ مُسْلِمُونَ Ey iman gətirənlər, Allahdan ona layiq olan tərzdə qorxun və ancaq müsəlman olduğunuz halda ölün. Və bu, hər bir mükəlləfin, hər bir insanın üzərinə vacibdir. Allahın əmr etdiklərini yerinə yetirmək, fərzləri və digər ibadətləri yerinə yetirmək və bununla yanaşı Allahın qadağan etdiyi, Allahın haram buyurduğu işlərdən çəkinməsi vacibdir. Və insana dediyimiz kimi, Allahın dinində doğru yol tutması, Allahın haramlarını tərk etməsi və həmçinin Allah üçün dostluq etməsi, Allah üçün şəxsi sevməsi, şəxsi sevərkən Allah üçün sevməsi, Allah üçün dostluq edib və həmçinin Allah üçün tərk etməsi vacibdir. Allah üçün dostluq etmək və Allah üçün tərk etmək dinimizdə vacibdir. Və insan bu ibadət üçün yaradılmışdır və bu da ibadətlərdəndir. Allah üçün sevmək, Allah üçün tərk etmək ibadətdir və insan da ibadət etmək üçün yaradılmışdır. Necə ki, az əvvəl dediyimiz ayədə ki, Allah-u Teala buyurur ki, mən cinləri və insanları ancaq mənə ibadət etmək üçün yaratdım. Və bu da o ibadətlərdəndir ki, Allah üçün sevib, Allah üçün tərk etmək o ibadətlərdəndir ki, məxluq bununla əmr olunmuşdur. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Thələfun mən künnə fihi vəcədə hələvətəl imən. Üç şey kimdə olarsa, artıq o imanın şirinliyini, imanın ləzzətini dadmışdır. Nədir o üç şey? Ən yuhibbəl, ən yəkunəllahu və rasuluhu əhəbbə iləyhi mimmə sivəhümə və ən yuhibbəl mərə lə yuhibbuhu illə lilləh. Allah və rasulu onun üçün hər şeydən sevimli olması Allahın, Allah və onun elçisi Muhammed sallallahu aleyhi və səlləmin onun üçün hər şeydən sevimli olması və həmçinin şəxsi Allah üçün sevmək. Bir kəsi Allah üçün sevmək. Və bu hədisi də Buxari və Müslim, Allah onlara rəhmət etsin, rəvayət etmişdir. Allah-u Teala Quran-ı Kerimdə buyurur ki, Ey insanlar, Allaha ibadət edin. Həmçinin Allah-u Teala'nın dinində doğru yol tutmaqla yanaşı insana vacibdir ki, bu yolda çalışsın, bu yolda cəhd etsin. Allah-u Teala'dan müvəffəqiyyət istəsin. Və kullu vahidin yəsəl rabbəhu ət-təvfiq vəl-i'anə. Və hər bir kəsə vacibdir ki, Allah-u Teala'nın dinində doğru yolda olması, Allah-u Teala'nın dinində davamlı olması üçün daim Allahdan köməklik istəsin. Daim Allahdan yardım istəsin ki, Ya Rabbi, mənə sənə ibadət etməkdə köməkçi ol. Mənə sənə qulluq etməkdə, fərzləri yerinə yetirib, haramlardan çəkinməkdə mənə köməklik et. Məni başlı başıma buraxma, deyə hər daim dualar etməsi qulun üzərinə vacibdir. Allah-u Teala Quran-ı Kerimdə buyurur ki, İyyəkə nə'budu və iyyəkə nəstə'in. Biz yalnız sənə ibadət edir
və yalnız səndən kömək istəyirik. Sələflər bu ayənin təfsirində deyirlər ki, yəni ey Rəbbimiz, biz sənə ibadət edirik və bu ibadətləri yerinə yetirməkdə də səndən kömək istəyirik. Səndən yardım, kömək, müvəffəqiyyət istəyirik. Şübhəsiz ki, Allahın köməkliyi olmasa, Allahın yardımı, onun müvəffəqiyyəti olmasa, insan Allaha ibadət edə bilməz. Allah üçün namaz qıla bilməz, qiyam, ruku, səcdə edə bilməz, oruç tuta bilməz və bəndə bilməlidir ki, onu bu işlərə müvəffəq edən, bu ibadətləri onun üçün asanlaşdıran, onu bu ibadətləri etməyə nail edən aləmlərin Rəbbi olan Allahdır. Uca Allah Qur'an-ı Kerim'de buyurur ki: "Vellezine cahadu fina lenehdiyennahum subulana ve innallaha lema'al muhsinin." Uğrumuzda cihad edenleri mütləq öz yolumuza yönəldəcəyik. Şübhəsiz ki Allah xeyirxah əməl sahibləri ilə bircədir. Həmsinin Allahu Teala Qur'an-ı Kerim'de buyurur ki: "Hansı ki təqvanın Allah'tan qorxmanın Allah'ın əmirlərini yerinə yetirib, qadağalarından çəkinməsinin nə qədər, qadağalarından çəkinməyin nə qədər əhəmiyyətli və nə qədər mühüm olması haqqında Uca Allah Qur'an-ı Kerimdə buyurur ki, وَمَنْ يَتَّقِ اللّٰهَ يَجْعَلْ لَهُ مَخْرَجَ وَيَرْزُقْهُ مِنْ حَيْثُ لَا يَحْتَسِبْ Allah'tan qorxana Allah çıxış yolu göstərər və ona təsəvvürünə gətirmədiyi, ağlına gəlmədiyi bir yerdən ruzi bəxş edər. Kim Allaha təvəkkül etsə, وَمَنْ يَتَوَكَّلْ عَلَى اللّٰهِ فَهُوَ حَسْبُهُ Kim Allaha təvəkkül etsə, Allah ona kifayət edər. Və bu da təqvanın faydalarındandır. Təqvanın insan üçün, mümin üçün xeyirlərindəndir. Allah-u Teala buyurur ki, kim Allahdan qorxsa, Allah ona çıxış yolu göstərər və onu təsəvvürünə gətirmədiyi, ağlına gəlmədiyi yerdən ruziləndirər. Həmsinin Allah-u Teala başqa bir ayədə buyurur ki, وَمَنْ يَتَّقِ اللّٰهَ يَجْعَلْ لَهُ مِنْ أَمْرِهِ يُسْرًا Kim Allah'tan qorxarsa, Allah onun işini asanlaşdırar. Başqa bir ayədə Allah-u Teala buyurur ki, وَمَنْ يَتَّقِ اللّٰهَ يُكَفِّرْ عَنْهُ سَيِّئَاتِهِ وَيُعْظِمْ لَهُ أَجْرًا Kim Allah'tan qorxarsa, Allah onun günahlarından kesər, onun günahlarını bağışlayar və onun mükafatını artırar. Və bu da təqvanın faydalarındandır. Həmçinin hər bir kəsə Allahdan qorxmaqla yanaşı dilini qoruması vacibdir. Allah-u Teala insanlara dilini qorumasını da əmr edib. Və onun dinində doğru yol tutmağı əmr edib. Və beləcə Allah-u Teala insanın əməllərini doğru danışmaqla dilini yalandan, böhtandan, şərdən qorumaqla və doğru və haqq danışmaqla Allah-u Teala insanın əməllərini də düzəldir. Necə ki, Allah-u Teala Qur'an-ı Kerimdə buyurur, ayəni də zikr etdik az əvvəl, Allah-u Teala buyurur ki, Yə əyyuhəl-ləzînə əmənuttəqullaha və qulu qavlən sədidə yuslih ləkum əmələkum və yəğfir ləkum zunubakum. Ey iman gətirənlər, Allahdan qorxun və doğru söz danışın. Allahdan qorxun və doğru söz danışın. Nədir bunun faydası? Allah-u Teala buyurur ki, Allahdan qorxun və doğru söz danışın ki, o sizin əməllərinizi düzətsin və günahlarınızı bağışlasın. Və bu da doğru söz danışmağın və dili yalandan, böhtandan, şərdən və digər günahlardan qorumağın nə qədər əhəmiyyətli olduğuna dəlildir. Allah-u Teala bununla insanın əməllərini islah edir, günahlarını bağışlayır və şübhəsiz ki, kim Allaha və onun elçisinə itaət etsə, böyük bir uğur qazanar. Bəli, budur təqva, budur Allah-u Teala'dan qorxmaq.
Kim Allah'a və onun elçisinə itaət etsə, təqva hələ budur. Allahdan həqiqi qorxu budur. Və budur Allahın dini. Və budur Allahu Teala'ya və onun Resuluna iman gətirmək. Allaha və onun elçisi Muhammed sallallahu aleyhi və səlləmə tabi olmaq əsl din hələ budur. Budur Allahın haqq olan dini. Allaha və onun elçisinə iman gətirmək. Uca Allah Qur'an-ı Kerimdə buyurur ki: "وَمَنْ يُطِعِ اللّٰهَ وَرَسُولَهُ فَقَدْ فَازَ فَوْزًا عَظِيمًا فَقَدْ فَازَ فَوْزًا عَظِيمًا Kim Allah'a və onun elçisine itaat etsə, böyük bir uğur kazanar. Kim Allah'a və onun elçisine itaat etsə, böyük bir uğur kazanar. Və sonda hər birimiz üçün, hər birimiz üçün Allah-u Teala'dan salih əməlləri yerinə yetirməkdə, haramlardan çəkinməkdə, Allah-u Teala'nın hədlərini aşmamaqda, Allah-u Teala'nın hüdudlarını qorumaqda müvəffəqiyyət, köməklik istəyirəm. Və hər birimiz üçün salih əməl, Allah-u Teala'ya ibadət etmək, Allaha iman gətirmək və imanın digər əsaslarını iman gətirmək, təsdiqləmək, hansı ki Allaha, mələklərə, kitablara, peyğəmbərlərə, ahirət gününə, qədərin xeyrinə və şərrinə iman gətirmək və bununla yanaşı İslamın digər rükunlarını, La ilahe illallah Muhammedan Resulullah şəhadət kəlməsinə iman gətirib təsdiq edib onun tələblərinə uyğun şəkildə əməl etməyi, namaz qılıb, zəkat verib, həc və Ramazan ayında oruç tutmaq kimi digər salih əməlləri yerinə yetirməkdə hər birimiz üçün uca Allahdan kömək, müvəffəqiyyət və yardım istəyirəm. Və hər birimiz üçün Allah-u Teala'nın dinini öyrənməkdə, Allah-u Teala'nın dinini öyrənməkdə, elm tələb etməkdə yardım istəyirəm ki, uca Allah hər birimizi onun dinini öyrənməyə, onun dinini oxuyub, öyrənib və bu dini başa düşməyə də, dərk etməyə də hər birimiz üçün Allah-u Teala'dan müvəffəqiyyət istəyirəm. Və hər birimiz üçün Allah-u Teala'dan istəyirəm ki, bizi nəfslərimizin şərrindən qorusun və pis əməllərdən çəkindirsin və sonda hər birimizə vəsiyyət olaraq xatırlatmaq istəyirəm ki, Allah-u Teala'nın dininə dəvət etmək, insanları Allahın dininə dəvət etmək, cəmaatımızı, xalqımızı, millətimizi olduğumuz yerdə, olduğumuz kətdə, qəsəbədə, şəhərdə Allahın dininə insanları dəvət etmək və beləcə hər birimiz Allaha dəvət edən, xeyirli, Allahın haqq dinini çatdıran dəvətçilərdən olaq. Harada olursaq olaq, hansı şəraitdə olursaq olaq, hər birimizin üzərinə Allah rızası üçün dəvət etmək vacibdir. Uca Allah Qur'an-ı Kerimdə buyurur ki, وَمَنْ أَحْسَنُ قَوْلًا مِمَّنْ دَعَى إِلَى اللّٰهِ وَعَمِلَ صَالِحًا وَقَالَ اِنَّنِي مِنَ الْمُسْلِمِينَ İnsanları Allah'a tərəf çağıran, yaxşı iş görən və həqiqətən də mən müsəlmanlardanam deyən kəsdən daha göz söz deyən, daha gözəl söz deyən kim ola bilər? Allah-u Teala dəvətçinin əməlini, dəvətçinin sözünü hansı ki Allahın dininə dəvət edir, Rasul sallallahu aleyhi və səlləmin sünnəsinə dəvət edir, həmin kəsin sözü haqqında deyir ki, ondan daha gözəl söz deyən, ondan daha gözəl, daha yaxşı söz deyən kim ola bilər? Həmçinin Allah-u Teala başqa bir ayədə buyurur ki, Udu'u ilə səbili rabbikə bil hikməti vəl məv'izatil həsənə və cədilhum billəti hiyə əhsən. İnsanları Rəbbinin yoluna hikmətlə, gözəl öyüd nəsiyyətlə dəvət et və onlarla ən gözəl tərzdə danış, ən gözəl tərzdə mübahisə et. Və hər bir insana da, hər bir müsəlmana, hər bir möminə dəvət vacibdir və bu dəvətin Allah-u Teala bizə dəvəti vacib etməklə yanaşı, onun qaydasını, onun metodunu da uca Allah öz kitabında və Rasul sallallahu aleyhi və səlləmin sünnəsində bizlərə bildirmişdir. Hikmətlə, yəni elmlə, ondan sonra gözəl öyüd nəsiyyətlə və insanlarla gözəl şəkildə, yumşaq şəkildə danışaraq
onları Allah'ın dinine dəvət etməyi uca Rəbbimiz bizə buyurur. Həmsinin başqa bir ayda Allah-u Teala buyurur ki, قُلْ هَذِهِ سَب۪يلِي أَدْعُوا إِلَى اللّٰهِ عَلَى بَص۪يرَةٍ أَنَا وَمَنِ اتَّبَعَنِي وَسُبْحَانَ اللّٰهِ وَمَا أَنَا مِنَ الْمُشْرِكِينَ De, bu mənim yolumdur. Mənə və mənə tabi olanlar müteber dəlillərə əsasən insanları Allah'a tərəf çağırırıq. Allah paçdır, müqəddəsdir, mən də müşriklərdən deyiləm. Və hər birimiz üçün Allah-u Teala'dan bu yolda müvəffəqiyyət istəyirəm, uca Allah'tan istəyirəm ki, bizlərə ona ibadət etməyi, onun dinində doğru yolu tutub getməyi, ta ki bizə ölüm gələnəcən ona ibadət edib, onun dinində doğru yolu tutub getməyə müvəffəq etsin, köməkçi olsun. Həmsinin insanları Allah'ın dininə dəvət etməkdə bizə yardım etsin, uca Allah'tan istəyirəm ki, bizim dəvətimizə qəbul yazsın. Yenə də xatırladırıq ki, dəvət edərkən elmli olmaq, elmlə, hikmətlə, gözəl öyüd nəsihətlə insanları bezdirməyəcək qaydada gözəl danışaraq onları Allah'ın dininə dəvət etmək hər birimizin üzərinə vacibdir və Allah-u Teala'dan istəyirəm ki, hər birimizi Allah'ın kitabı və Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə tabi olmağa müvəffəq etsin. Uca Allah ölkəmizi əmin-amanlıq diyarı etsin. Allah-u Teala cəmatımıza hidayət versin. Ölkəmizi həm daxili, həm də xarici düşmənlərdən qorusun, hifz etsin. Uca Allah ölkə başçımıza kömək olsun. Onun əli ilə ölkəmizə, cəmatımıza, müsəlmanlara daha çoxlu-çoxlu möhtəşəm qələbələr, gözəl qələbələr nəsib etsin. أقول ما تسمعون وأستغفر الله لي ولكم ولسائر المسلمين من كل ذنب فاستغفروه إنه هو الغفور الرحيم وصلى الله على نبينا محمد وعلى آله وأصحابه أجمعين